Bismillahirrahmanirrahim. Allah bəndələri, əvvəl özümü, sonra siz əzizləri ilahi təqvaya, ilahi nizam-intizama, Allah razı olduğu kimi düşünüb, Allah razı olduğu kimi əməl etməyə dəvət və vəsiyyət edirəm. Allah bizləri təqvalı bəndələrdən qərar versin inşallah. Allah cüməmizi mübarək eləsin. İmam-ı zamanın zuhur cüməsini bizə göstərsin inşallah. Allah bizi bir-birimizə mehriban eləsin. Allah təbarək və təala dünyada yaşayanda və dünyadan gedəndə öz yanında bizi üzüyaq eləsin inşallah. Bir hədis, şirin hədis ərz edirəm sizlərə. Muhammed İbni Səlman atasından nəql edir. Hədisin mənbəyin əvvəlcədən ərz edirəm. Şeyx Səduq rəhmətullah aleyh və Sahih-i Şiə səhifə 59, 19-cu hədis. Şeyx Səduq rəhmətullah aleyh yazır. Deyir, Muhammed İbni Səlman atasından nəql edir. Bir gün İmam-ı Cəfər Sadiq əleyhissalamın yanında idim. Şirin bir hədisdir, Quran ayələri ilə uyğun gələn bir hədisdir. Diqqətiniz olsun inşallah. İmam-ı Sadiq əleyhissalamın yanında idim. Əbu Bəsr gəlib içəri girdi. İmam-ı Sadiq əleyhissalamın gözəl səhabələrindəndir. Əbu Bəsr. Bir dərin nəfəs çəkəndən sonra yerə oturdu. Bunun ərəbisini tərcümə eləyib yazmışam ki, rəvan olsun da ərəbi oxuyub azəri tərcümə eləyəndə biraz yorucu olur. Birbaşa azərisini oxuyacağım sizə inşallah. Dərin bir nəfəs çəkdikdən sonra yerə əyləşdi. İmam-ı Sadiq əleyhissalam ona xitabən buyurdu. Ey Əba Muhammed, nə üçün belə bir dərin nəfəs çəkdin? Əba Muhammed ərz elədi. Yəni kim? Əbu Bəsr. Ey Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləmin oğlu, sənə fəda olum. Yaşım böyüdü, sümüklərim zəifləyib incəldi və əcəlim yaxınlaşdı. Qocalmışam. Hələ mən ahirətlə bağlı halımdan xəbərim yoxdur. Bilmirəm ahirətdə mənim aqibətim nə olacaq. İmam-ı Sadiq ağa buyurdu, ey Əba Muhammed, bunu sən mi dedin? Əba Muhammed ərz elədi, sənə fəda olum, necə deməyim? İmam buyurdu, ey Əba Muhammed, Allah Teala'nın gənclərimizə, cavanlarımıza ikram etdiyi, əzizlədiyini və qocalardan da həya etdiyini bilmirsənmi? Əba Muhammed ərz elədi, sənə vəda olum, Allah Teala necə cavanlarımıza ikram edər və qocalarımızdan həya eləyər? Bu söz nədir? İmam buyurdu, cavanlarımıza əzab etməyəcək, ikram edər. Qocalarımıza da hesaba çəkməkdən Allah həya eləyər. İmam buyurur, bizim ha, indi kimlərdir bilirsiniz. İmamın ardıca gedənlərdən söhbət gedir. Əba Muhammed dedi, sənə fədə olum. Bu bütün tövhid əhli içində, əşhədu əllə ilahə illallah deyənlər içindir. Yoxsa sadəcə bizə məxsusdur. İmam buyurdu, xeyr, Allah and olsun ki, bu başqaları üçün deyil, sadəcə sizə məxsusdur. Əba Muhammed ərz elədi, sənə fədə olum, bizə bir iftira atıblar, sözüm buradadır. Bununla bizim belimizi qırıblar şiyələrə. Qəlbimizi parçalayıblar. Öz alimlərinin nəql etdiyi hədislə, bizim qanımızı halal biliblər, canımızı halal biliblər, namusumuzu halal biliblər. Hər yerdə imamətin ardıca gedənləri öldürürlər. Bugün Allahu Əkbər deyib, şiyəsən öldürürlər. Deyir, öz alimlərinin sözü ilə bizim qanımızı halal sayıblar, bizə iftira atıblar. Ağa buyurdu, yəni sən deyirsən, sizə rafizi deyirlər. Rafizi sözünü eşidibsiz də, şiyələrə olar rafizi deyirlər. Rafizi sözün deyirsən ki, sizin belinizi qırır.
Ərz elədi, bəli, yəbnə Rəsulullah, Peyğəmbər oğlu, bəli. Ağa buyurdu, xeyr, Allaha and olsun ki, bu adı sizə olar, yox, Allah verib bu adı sizə. Sən demə, bu pis söz deyilmiş. Bizə rafizi deyirlər, bu pis söz deyilmiş. Bu bir dənə marifdir, bunu yadınızda saxlayın. Allah Taala qoyub bu adı sizə, bilmirsənmi, ey Aba Muhammed, Firavun və onun qovmi, azğınlığı və Musanın haqqaniyyəti və hidayəti Bəni İsraildən 70 kişiyə aşkar olduqda, bunlar Firavun və qovmini tərk eləyib Musanın yanına gəlirlər. Gördülər Firavun nahəqdir, Musa haqqdir. 70 kişi tərk elədi Firavunu, gəldi Musanın yanına. Buna dedilər Firavunun cəmatı rafizi. Batili tərk elədilər, gəldilər haqqın qapısına, buna dedilər rafizi. İmam görür nəyi deyir. Musanın ordusunda bunlara dedilər rafizi. Yəni tərk edənlər. Çünki onlar Firavunu tərk etmişdilər. Bunlar ordunun içində ibadətdə Musa, Harun və bu ikisinin övladını sevməkdə ən şiddətli olanlardılar. Allah təbarək və təala Musaya vəhy etdi. Bu ismi onlar üçün Tövratda qeyd etdim. Tövratda adı gəldi rafizi. Bunlara rafizi deyib mən Allah müraciət elədi. Və həqiqətən də mən onları bu isimlə adlandırdım. Allah təala buyur, Tövratda ayədir. Onları bu isimlə bir qovm halına gətirdim. Musa bu ismi yazdı, sonra Allah təbarik və teala sizə çatana və sizin onu sahiblənmənizə qədər bu ismi zəxirə, əmanət olaraq saxladı. Allah bu adı siz üçün saxlayıb. Ey Aba Muhammed, onlar xeyri tərk etdilər, siz isə şərri tərk edibsiniz. İnsanlar təriqətlərə ayrılıb qruplara bölündülər. Siz isə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin əhl-i beytinin yanında durdunuz. Onlar xeyri tərk elədilər, əhl-i beyti tərk elədilər, getdilər. Siz şərri tərk elədiniz, Peyğəmbər əhl-i beytinin yanında qaldınız. Onlar hara getdisə oraya getdiniz. Allah Taalanın sizin üçün seçdiyini seçdiniz. Onun iradə etdiyinə iradə etdiniz. Müjdə verin, təkrardan müjdələyin. Allaha and olsun ki, sizsiniz mərhum olanlar, yəni rəhmət olunanlar. Yaxşılıq edənlərinizin yaxşılığı qəbul edilir. Günaha düşənlərinizin günahı bağışlanır bu məhəbbətə görə. Hər kim sizin inandığınız kimi inanmadan qiyamətdə Allah Taalanın huzuruna çıxarsa, ondan onun yaxşılıqları qəbul edilməz, günahlarından da keçilməz, İmam-ı Sadiq ağa buyurur. Ey Aba Muhammed, səni bu sözümlə şahid etdim mi? Deyir, dedi, ağa qurban olum, şahid etdin, artır biraz da. İmam buyurdu, ey Aba Muhammed, Allah Taalanın mələkləri var. Bu mələklər küləyin yarpaqları budaqlardan tökdüyü kimi bizim şiələrimizin kürəyindən günahları tökərlər. Bunu Allah Taalanın bu ayəsi işarə edir. İmam Quran ayəsini gətirir. Ğafir surəsinin 7-ci ayəsi. Ərşi daşıyanlar və onun ətrafında olanlar Rəblərinə sitayiş etməklə yanaşı, onu paç sifətlərlə mədh edər, ona iman gətirər. İman gətirmiş şəxslər üçün bağışlanma diləyərlər ərşi mələkləri. Allah and olsun ki, onların bağışlanma dilədikləri şəxslər sizsiz, sizdən başqası deyil. Şiələrdir, İmam-ı Sadiq ağa buyurur. Ey Aba Muhammed, bu sözlə qəlbi şad etdi. Şad etdi bizim də qəlbimizi. Dedi, ay Peyğəmbərin oğlu, sənə fəd olum, artır biraz da, şad elə. İmam buyurdu, ey Aba Muhammed, Allah Teala sizi kitabında zikr etmişdi, Quranda zikr etmiş. Və buyurmuşdu, Əhzab surəsinin 23-cü ayəsi. Ağa buyurur, bu ayədə siz zikr olma. Möminlərdən elə kişilər vardır ki, onlar Allah Taalaya verdikləri əhdə sadiqdilər. Onlardan bəzisi öz nəzirlərinə əməl etdilər, şəhid oldular. Bəzisi də şəhid olmağı gözləməkdədirlər. Bəziləri öz nəzirlərinə əməl elədilər, şəhid oldular. Bəziləri də gözləyirlər, haçan? Gəlsin imam-ı zaman inşallah onun huzurunda şəhid olsunlar. Allah Allah. Allah. Allah.
Onlar öz əhdlərində heç bir dəyişiklik etmədilər. Sizlər Allah Taalanın bizim vilayətimiz üçün aldığı əhdə vəfa etdiniz. Allah bizim vilayətimiz üçün sizdən əhd alıb. Sizlər bizi heç vaxt başqalarına dəyişmədiniz. Muhammed Sadiq ağa buyurur. Dəyişməyibsiz ki, bugünləri Əhl-i Beyt qapısındasınız, alhamdülillah. Əgər belə etmiş olsaydınız, Allah Taala onları imamətə iman etməyənləri heç saydığı kimi sizi də heç sayıb lağ edərdi. Siz də imaməti buraxıb getsəydiniz, sizi də heçə sayardı. Onların çoxu, ayə oxuyur ağa, əhdə vəfa edən olaraq görmədi. Çoxu həqiqətən də fasiqlərdir. İnsanların çoxu fasiqdir, Allah buyurur Quran-ı Kerimdə. Ərəf surəsi 102. Əhdə vəfa etməyənlərdir və fasiqdirlər. Ey Əva Mühəmməd, şad elədinmi səni? Bəli, ey Peyğəmbərin oğlu, artır. Əbu Bəsir deyir, artır. İmam buyurdu, ey Əba Mühəmməd, Allah Teala kitabında sizi zikr eləyib, Quranda sizin adınızı gətirib. Harda? Hicr surəsi 42-ci ayədə. Taxtlarda qarşılıqlı oturan qardaşlar. Cənnətdə taxt qoyacaqlar üzbə-üz, üzbə-üz oturan qardaşlar. Allaha and olsun, bu söz, bu ayədə sizdən başqasının zikr olunmayıb. Bu üzbə-üz oturan qardaşlar bizim imamətimizi qəbulləyən sizlərsiz. Ey Əba Mühəmməd, bu ayəndə dedim, şad oldun. Deyir, ağa, artır sənə qurban olum. Ağa buyurdu, ey Əba Mühəmməd, dostlar o gün bəziləri bəzilərinə düşmən olacaqlar. Müttəqilərdən başqa. Zuxruf surəsi 67-ci ayə. Dostlar bəziləri bəzilərinə düşmən olacaqlar. Kim müttəqidirlər, təqva əhlidirlər bu dünyada dostlar, onlar orada düşmən olmayacaqlar. Ağa buyurdu, Allah and olsun ki, Allah Taala burada sizdən başqasını iradə eləməyib. Siz Əhl-i Beyti sevənlərsiniz. Ey Əba Mühəmməd, şad oldu, deyir, ağa, qurban olum, artır. İmam buyurdu, ey Əba Mühəmməd, Allah Teala Quran-ı Kerimdə bizi, şiələrimizi və düşmənlərimizi zikr eləyib. De, Zümər surəsi 9-cu ayə. De, heç bilənlərlə bilməyənlər ilərmi? Ya Peyğəmbər, ancaq ağıl sahibləri düşünüb ibrət alarlar. Burada bilənlər bizik, bilməyənlər bizim düşmənlərimizdir. Ağıl sahibləri düşünüb ibrət alar, bunlar bizim şiələrimizdir. Bunların ağlı var, düşünür imamlardır bilənlər. Ağılsızlardır ki, bilənlərlə bilməyənləri bərabər tutub Əli ilə Muaviyəni bugünlər çəkdirirlər ki, Əli düzdür, Muaviyə kimdir? Ey Əba Mühəmməd, səni şahid etdim mi? Dedi, ağa, bəli, artır dilüvə qurbanı, artır. İmam buyurdu, ey Əba Mühəmməd, Allah Teala Əmirül Müminin əleyhissalamın və şiəsi xaricində heç bir peyğəmbər qəyyumu və davamçılarının istisna etməmişdir. Quranda buyurmuşdur. Heç bir dost və yoldaşın öz dost və yoldaşından heç bir zərəri dəf etməyəcəyi və onlara kömək olunmayacağı bir gün Allahın rəhmətindən başqa. Bir dənə Allahın rəhməti kömək eləyəcək. Ağa buyurur, bilirsiniz Allahın rəhməti kimdir? Allahın rəhməti Əli əleyhissalamdır. Heç kimə icazə verilməyən günü Allahın rəhməti gələcək öz şiələrinə kömək eləyəcək inşallah. Allahın rəhməti İmam Əlidir və onun şiələridir. Ey Əba Mühəmməd, səni şahid etdim, deyir, bəli ağa, qurban olum, artır. İmam buyurdu, ey Əba Mühəmməd, Allah Teala sizi kitabında zikr etmişdir. De, ey mənim özlərinə, günah vasitəsi ilə zülm etməkdə həddi aşan bəndələrim, Allahın mərhəmətində ümidinizi kəsməyin. Şübhəsiz Allah Taala tövbə ilə bütün günahlarınızı bağışlayar. Zümər 53. Allah and olsun ki, bu ayədə sizdən başqaları iradə olunmayıb. Günahla özünüzə zülm eləmiş şəxslər, Allahın rəhmətindən məyus olmayın, Allah bağışlayacaq. İmam buyurur, burada bu vədə sizlərə verilib. Ey Əba Mühəmməd, şahad etdiyim, axı artır, axıra yaxınlaşıram. İmam buyurdu, Allah təbarək və təala Quranda buyurmuşdur və şübhəsiz şeytana müraciət edir. Sənin mənim bəndələrim üzərində heç bir hökmün yoxdur, ay məlun. Tamamilə sənə tabi olan azğınlardan başqa. Hicr 42. Allah and olsun ki, bu ayədə şeytanın hökmündən kənar qalmış şəxslər, imamlar və onların ardınca gedən şiələrdir. Şeyh Allah deyir, sənin mənim bəndələrimizə də hökmün yoxdur. Bu şiələrə aiddir, İmam-ı Sadiq ağa buyurur. Şad oldun, deyir ağa, artır fədə olum.
İmam buyurdu, Allah Kur'an'da sizi zikretmiştir, buyurmuştur. Allah ve onun peygamberine itaat edenler, dünya ve ahirette Allah'ın nimet verdiği kəslərlə, peygamberler, doğrusular, şehidler, əməllərə şahid olanlar ve salihlerle birlikdədirlər. Onlar güzel insanlardılar. Nisa 69. Nisa suresi 69. ayet. Ayədəki Nəbi Rəsulullahdır, imam buyurur. Biz isə siddiqlər və şəhidlərik. Siz isə salihlərsiniz. Ey Aba Muhammed, şad oldun deyir. Ağa, dilüvə qurbanı artır. Ağa buyurdu, ey Aba Muhammed, Allah sizi kitabında zikretmişdir. Və düşmənlərinizin cəhənnəmdə olduğunu buyurmuşdur. Və o dəhli deyər, bizə nə olub ki, dünyada şər və pis insanlardan saydığımız şəxsləri cəhənnəmdə görmürük. İndi gedərlər cəhənnəmə düşənlər, deyər biz o dünyada gördüyümüz, o pis saydığımız adamlar, müşrik deyirdi, et onlardan bu cəhənnəmdə yoxdur. Sad suresi 62. ayə. Cəhənnəmə düşənlər dünyada pis saydığı adamları axtararlar cəhənnəmdə. Ağa buyur, Allah'ın da olsun, burada sizdən başqa heç kim iradə olunmayıb. Cəhənnəm əhli sizi axtarar cəhənnəmdə. Deyər, biz onları dünyada pis tanıyırdıq, niyə gəlmədilər onlar cəhənnəmə? Bu dünyada deyirlər, imamı tanıyanlar müşrikdilər ağa. Dünyada şər və pis tanınsanız da siz cənnətdə şad və xoşbəxtsiniz. Cəhənnəm əhli orada soruşduqları şəxs sizsiniz. Ey Əba Muhammed, şad oldun deyir, ağa qurban olum, artır. İmam buyurdu, ey Əba Muhammed. Cənnət əhli haqqında olan ayələr bizim və bizim şiyələrimiz haqqındadır. Bütöv. Cəhənnəm haqqında olan ayələr bizim düşmənlərimiz və müxaliflərimiz haqqındadır. Ey Aba Muhammed, səni şahid etdim mi? Dedi ağa, qurban olum, artır. İmam buyurdu, İbrahimin milləti sadəcə biz və bizim şiyələrimizdir. Başqa insanlar bunlardan uzaqdılar. Ey Aba Muhammed, şahid etdim mi? Bəli, sənə qurban olum, daha bəsdir. Doydum. Bu bir dənə hədis siz əzizlərə. Əhməd İbni Hivari deyir, arzu edirdim ki, ariflərdən biri Süleyman Daranı yuxuda görəm. Ustadıdır. Deyir, bir il o qədər yalvardım ki, bu kişini, bu ustadımı yuxuda görüm, görə bilmədim. Bir ildən sonra gəldi yuxuma. Dedim, ustad, Allah Taala sənlə neynədir, bir ildir gəlmirsən yuxuma. Dedi, ey Əhməd, bir yerdən keçirdim dünyada. Diqqət eləyin bu hədisə. Bir yerdən keçirdim dünyada. Gördüm, bir yük odun tökülüb ora. O odunun üstündən bir dənə çöp qırdım, dişimi təmizləməkdən ötürü. Bir ildir durmuşam burada, hesabım gedir mənim, o çöpün sahibini axtarıram, mətəl qalmışam. Bir ildir durmuşam burada. İndi o bir nəfərin haqqıdır. Sən gəl cəmaatın, ümumi cəmaatın haqqına gir. Hər keçən oradan narazıdır, arxain olasan. Cəmaat haqqından qorxaq, bir dənə çöpdən ötürü bir il hesaba dayanan bir arif, bizim hesablarımız xarab olar. Bayaq oxuduğum imamın barəsində, şiələrin barəsində imam Quran ayələri ilə neçə dənə söz gətirdi ki, bizim haqqımızdadır. O ayə şiələrin barəsindədir o hədis. Çalışaq şiəliyimizdə imamın adına layiq şiələrdən olaq. İmam Sadıq ağa buyurur, Kunu lena zeyna və la təkunu aleyna şeyna. Bizə ziynət olun, bizə baş aşağılıq gətirməyin, sərki olmayın deməsinlər bunlar da bunlar. İnşallah ümid varəm ki, hələ öz içərimizdə olan sabah imamı zaman əleyhissalamın zuhurunu istəyirik. Ağa bu gün cümə günü gəlsə bu məscidə, ağa yapışaq əlindən qurban olun mənim qonağım ol, apara bilək evimizə. Mənəvi maddi problemlər hamısı yerində olsun. Yəni evimizdə hicabsızlıq varsa götürülsün, evimizdə günah varsa götürülsün. Allah hamd verəm, izzət cəlal hörmətinə. Allah cüməni bütün müsəlmanlara və bizlərə mübarək eləsin. Bismillahirrahmanirrahim. İnna a'taynakal kavthar. Və sallilə rabbikə və nəxar innə şəniqə huvəl abdər. Sadəqəllahu l-əliyyül-adim. Və səlamu aleykum və rəhmətullahu və bərəkatuhu.